Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Baş veren hadise ile alakadar təbibin tabiliyindeki kliniki tibbi mərkəzə yerleştirilen 2 nəfərin müayinə ve müalicəsi devam ettirilir. Bu arada Qafqaz İnfoya Tibbi Ərazi Bölmelerinin İdarə Etmə Birliyindən bugün Bakıda baş veren insidentdə yaralananlarla bağlı məlumat verilərkən bildirilib. 1983-cü il təvəllüdlü Tamirlan Hüseynov sol baldırın aşağı üstə bir hissəsini dəlib keçən güllə yarası diagnozu ilə hazırda kliniki tibbi mərkəzin travmatologiya şöbəsinə köçürülüb. Vəziyyəti stabildir. Sağ baldırın aşağı üstə bir hissəsinin dəlib keçən güllə yarası diagnozu qoyulan 2002-ci il təvəllüdlü Fəqan Rəhimlinin cərrahi əməliyyat edilməsi qərarı alınıb. Vəziyyəti orta ağır qiymətləndirilir. Rəsmi məlumatda bildirilib. Xatırladaq ki, bugün Bakı Dövlət Sirkinin yaxınlığında silahlı şəxsin atəş açması nəticəsində 2002-ci il təvəllüdlü Fəqan Rəhimli və 1983-cü il təvəllüdlü Tamirlan Hüseynov xəsarət alıb. Daxili İşlər Nazirliyinin yaydığı məlumata görə hadisəni törətməkdə şübhəli bilinən şəxs saxlanılıb.